Değerli izləyicilər, bir daha sizləri salamlayırıq. Bərdə Maşın Bazarından videomuzun ikinci hissəsi. Qardaş, Allah xeyir versin. Sağ ol qardaş, çox sağ ol. Qaz 24-10. 24-10. 24-10, bəli. Belə. Ya çoxdandır bu maşınlardan görmürük deyə adı da yadımızdan çıxıb. Bəli, bəli, 24-10. Klassik maşınlardan biri. Buyurun, məlumat verin bilək, necə maşındır maşınımız? Maşın əla vəziyyətdə, 91-ci ilindir. Sənədləri qaydasında öz adımadır. Nə vaxtdan sizindir bu maşın? Arca 4-5 ildə özümdədir. 4-5 yəni yükə vurulmuyor. vurulmuyor. Elətdirmisiniz. Bəli, bəli, öz adıma. Sənədlər qaydasındadır bəli, mı? bəli, hamısı qaydasında. Maşın yükə vurulmuyor. Yükə vurulmuyor, yəni baxa da bilərsiniz, göz qabandadır. Maşınımızın mühərriki nədir? Benzindir. Yox, benzin olduğunu bilirəm. Kubun 2.4 2.4 motordur, bəli. Sadə motor oldu. Sadə motordur, bəli. Sonradan ZMZ falan çıxdı. Xeyr, ona heç görə nə. deyirəm. Zavod skor nə tərəf? Özünün motorudur, öz Bəli, zavoddan bəli, gələn öz motoru. motorudur, heç nə dəyişilməyibdir. Necədir? Yağ azaltması nə Heç qədərdir? nə, heç problemi yoxdur. Yəni otur sür maşını. Səsi də yaxşıdır motorun. Yaxşıdır. Yanacağı nə qədər yandırır? Yəni belə dəqiq ölçməmişəm, amma yaxşı yandırır. Yəni elə çox yandırır. Onların yanacağına görə bu maşınları gözdən saldılar əslində. Dözümlü maşınlar Yox, idi dözümlü bunlar. maşındır, rahat maşındır. Yox, yəni 17 karburatör qoymuşam, yaxşı yandırır. Yəni çox yandırmır. Korobkası nədir? Karovka öz karovkası 4. Atması, səsi, Heç nə problem yoxdur. diferi necədir? Diferə əla, 1 qram səsi yoxdur. Polda çürmə olmuyor ki. Xeyr. Öz Zavod polu. poludur. Bəli, öz polu. Allah yaxşı. Bunlarda danqrat yeri falan olur yoxsa? Var altında da, hamısında var. 4-də Onlarda da yəni xarab olma yoxdur ki. 4-də yerindədir, baxa bilərsiniz. Peredokda səs-küy yoxdur. Yox, elə güclü yox. Yüngül. Düzəltdirmək olur yoxsa ehtiyat hissələri tapılmır? Yox, tapılır, hamısı var. Dükkanda bir dəqiqə nə desəm var. Təkərlər amma zəifliyibdir. Bir də Ön təkərlər, arxalar yaxşıdır. Arxalar təzədir. Bir dənə bu birəsidir, o birisilər yaxşıdır. Eləmi? Mən bunu görürəm deyə elə bunu deyirəm. Hə. Dəyişilənlərini də deyin də bizə. Qapı, krel, kapot. Heç nə dəyişilmir. Elə zavod qoy. Yükə vurulmuyor. Yəni Yük maşın görməmiş maşın. Hə, yük görmür. Müəyyən yerlərində elə bilirəm ki, kosmetik işləri var. O da elə çox Hə, orası deyil. Bax məsəl üçün bu krelin ətəyində biraz çıxartmışam, onu çıxartmışam. Yəni elə bir problem bir şey yoxdur. Aynalarda vəziyyət necədir? Yaxşıdır. Bər tərəf podiumikləndə, o birisilər əlindədir. Bir dənə sürücü tərəf. Bəs sürücü tərəf podiumikləndə. Ön alın şüşəsində qırıq çat yoxdur elə Yox, bilirəm. Təmizdir. Çatı zad yox. Şit dəyişilibmi yoxsa? Bəli, dəyişilib 31 ilə qoyulub. Təzə- Oturacaqlar da dəyişilib. Oturacaqlar da 31 ilə qoyulub. Yəni içi başı 31. Aha. Zədəsi yoxdur elə bilirəm. Nə şitin, nə oturacaqların. Yox, elə yox. Bir Aha. dənə orasında cüzdür. Cüzi deyiləm, mən Hə. görə bilmədim. Hə, cüzdür bir şeydir. Maşınımız qəşəng maşındır. Çox sağ ol qardaş. Əsas qiymətidir. Qiyməti 4000-ə deyirik. 4000-ə də deyirsiniz. Real alan olsa razılaşarıq. Razılaşma 3500-dən eləmək olar yoxsa? Nə bilim 308-ə, 307-yə razılaşarıq. Əsas o da əlaqə saxlasın. Bəli, əlaqə saxlayırıq. Telefon nömrəniz. 050 453 2689. Hansı rayondasınız? Tərtər rayonunda. Uğurlar arzu eləyirəm. Çox sağ ol qardaş. Allah kömək etsin. Siz də sağ olun. Səxavət qardaş, xoş gördük sizi Bərdə Çox Maşın sağ ol, Allah bazarında. razı olsun ayqa. 2 dənə gözəl Niva gətirmisiniz satışa. İkisi də yaxşı nivalardır. İkisi də Bunun ili əladır. 2013'dür. 45 2013-dür yoxsa? 2013'dür. Aha, bəs 50? O 2004'dür. O Bunun bundan daha yaxşı konsaneri, görsənirdi. bunun konsaneri zaten hamısı var. Yani bu konsaneri zaten olan modeldir. Motorxanasını açmısan, bir motorxanasını Açmışam, bax. göstərək görək necədir motorxanası. Ha, Akkumulyator yaxşı işləyir, qış hamısı vaxtıdır. yaxşıdır. 2013'üdür. Konsaneri falanın maşın özü heç bir dəyişəni zaten belə bir şey yoxdur. Motorun yağ azaltmasına Heç nə yoxdur, yox qətiyyən. Açılıb yığılıb motoru. Yox, motor zad açılmayıb. Əl dəyməyib motor. Dəyməyib, hə, 2013-ünə buna. Buna deyirsiniz də bildik hər. Hə, bunun Bir üçün. dəqiqə bunu göstərib. Bir kası da yerindədir. Çöldən çölə kraska olub. Sənədləri nədir bu maşınımızın? Sənədlər qaydasında urban yazılıdır. Ha, bu urban gedir. Ha, urbandır. Elə bu da urban yazılıdır. İkisi də urban yazılır. Bu da urban yazılıdır. Bu da 2004-ünküdür. Yığılıb amma bu.
Yığılma maşınıdır da. Tam yığılma yox bu maşında da, maşındır da 2004-ün maşındır amma yaxşı maşındır. Bunda motorxanasını qaldırıb baxmaq olar. Ha, niyə olmur ki? Motorxanasında da bax burdadır. Təkər burdadır. Qoy keçək o birisi tərəfdən göstərək. O yüzden qoy bax. Bu injektor deyil 2004. Sadə karbürator. Ha, karbüratordur, heç bir problemi yoxdur. Ha, maşın özdəki çox rahat bir maşındır. Yəni maşın nizam bir maşındır. Maşınımızın qoy bir içərisində göstərək görək içərisi necədir. Səliqəlidir, yaxşıdır. Maşınımızın içərisi Monitor işləyir. Arxa kamera işləyir. Aha, Ha, monitordur, arxa kameradır, hamısı işlək vəziyyətdədir. Düymələr var burada. O şeyin nədir? qaldıranlardır. Podyomniklərinkidir. Aha. Ha, ya maşında da heç bir Arxa oturacaqlar necədir? ha, problemi yoxdur maşının. Bu cürədə arxa Yəni rahat da otursur maşın. Oturacaqlarda sürücü tərəfdə bekara zədələr. Ya, elə bir şey deyil, heç nədir. Elə çox deyil. Tavan yaxşıdırmı? Yaxşı, yaxşı. Tavan da yaxşı. Nizam. Bu birisi maşınımızın da içərisini göstərəkmi? Göstər, göstər, aç. Bu birisi maşınımızın da içərisini göstərək. Bu 45-dir. Qapısı, yəni bağlamısan qapısını. Aç. Burada da düymə ilə qalxır eləmi? Düymə də ha, podyomnikdir. Aha, bunun şiti fərqlidir. Təzə şitlərdəndir. Təzələrdən də ha. Nə qədər sürüldüyü bilinir yoxsa? Burada da yox, elə biləm çox sürülmür. Maqnitofonu da var. Qoşulu deyiləm mi? Hamısı yerindədir, hamısı. Bu oturacaqlar da yaxşı. Arxa oturacaqlar necədir? Arxa oturacaq. Yaxşı. Tavanı. Ha, Tavan yığılıb hə. yığılıb, özü də qəşəng yığılıb. Ha, bagaj da normaldır, içini bahalama tavanıdır, kolonkalarıdır. Tamam, Nə belə. varsa bunun 13'dür o. arxasında var imiş. Qiyməti 7500. Konsaneridir. Almaq istəyən əmimiz var idi. Qiymətini soruşduq. İnşallah gələr yəqin ki. Böyle bu gedəni deyirəm, görək. Ha. Ha, bu da bunun bagajıdır. Gəlirəm, yav verəmi. Aha, burada da 4 dənə kolonkası var. Ha, basovkası işləmir onun. Basovkasını söküblər. Su teli yoxdur ki. Yox. Maşınımızın Arxa kameradır, onun Bu maşınımızda arxa görüntü kamerası var. görüntü kamerası da var. Monitor içəridə göstərir, hamısı qaydasındadır. Ha. Ha, bax belə. Maşınlarımızı göstərdik, soruşmadığımız nə qaldı? Sənədləri qaydasındadırmı Səxavət? Sənədlər hamısı qaydasında. Alan adam peşman olmaz. Yox, o sənədlər hamısı qaydasındadır. Maşınımızın qiymətlərini də deyin də bizə. Bu 2013'dür. Konsaneridir, 7500'dür. 45 ilə olan maşın. 45 ilə olan. 7500. 7500'dür. 7000-dən verəkmi onu getsin? Yox, 7000 yox, razılaşmaq olar. Bu 4500'dür, 2004'dür. Hamısının da urban olan sənədləri yazılıdır. Elə onun da bunun da. İkisi də urban gedir sənə. İkisi də urban gedir. Bunları harda görə bilərlər? Bunları mən özüm Laçınlıyam bilirsən. Yaşadığım yer Tərtər rayonu Köçəri kəndidir. Ağdam 4 yolu, Təzə körpü. Telefon nömrəni də deyin. 050 967 94 44. Allah bazar versin qardaşım. Çox sağ ol. Kimin Allah razı əlavə olsun. sualı olsa sizlə əlaqə saxlasın. İnşallah, sağ ol. Ola bilər ki, biz bu maşınlar haqqında dəqiq soruşmadıq. Problemləri varsa bəri başdan Heç deyin. bir problemi yoxdur. Yəni ikisi də otursur bir maşınlar. Biz əsas problemlərin axtarırıq. Yox, O heç da bir ki, problemi qardaş yoxdur. deyil, Yəni yoxdur olsa problem. nə olsa deyərəm. Bazar adamıdır, yəqin ki, düz danışır. Hə, yox, nə olsa deyərik. O nə demək? Hə, Allah bazar versin qardaşım. Çox sağ ol qardaşım. Siz də sağ olun. Əmi Allah xeyir versin. Sağ ol qadan oğlum. Nivanı gətirmisiniz, satasınız. İli 93'dür, razatkası işlək vəziyyətdədir. Da indi salonu, içi, başı hamısını çəkmişsiniz. 93 maşını. Bəli, 93 maşınıdır. Təkərləri təzədir. Yəni maşın da göz qabağındadır. Nə vaxtdan sizin Motoru- bu maşın? Məndə az vaxtı Sənədi nədir? sənədi 1 illik hələ da verilmişsə. Etibarnamə. Sənədlər qaydasındadır. Bəli, 1 illik tekst Pers motoru motor, var. sığortası. Və hamısı qaydasındadır. Aha. Alandan sonra xərc çəkim sizin bu maşına? Bəli, təkərlərini vurmuşam. Təkərlərini dəyişmişəm, qranatlarını dəyişmişəm. Yəni hamısı hazır vəziyyətdədir. İndi Motoruna baxdırmadın. motorunda bir problem yoxdur. Yəni yağ yemək, yağ azaltmaq
yoxdur. Nədir bunlar motoru? Kim alacaqsa 06 motorludur. Kim alacaqsa sürər, yoxlayar, baxar. Diferində səs yox, karabkasında səs yox. Yəni Motorun yağ azaltması, heç nə yoxdur. O azaltma yoxdur. Motor yaxşıdır. Hə, motor- Karabkası yaxşıdır. Bəli, bəli. Aralanıbdımı? Təkcə arxa çəkirmi yoxsa? Yox, dördü də. Yəni yox. İstədiyin vaxt qoşursan? Bəli, bəli, istədiyin vaxtı qoş, razatka işlək vəziyyətdə. Diferlərdə vəziyyət yaxşıdır. Qəşəng. Səs eləmir ki. Heç lifti də yoxdur. Yəni heç bir səs yox. Drajeniya falan yoxdur. Heç nə, heç nə. Titrəmə deyirlər də. Bəli, bəli. Altı necədir? Altında sürü söhbət yoxdur. Yəni çəkib göstərə bilərsiniz. Aha, altı da yaxşıdır. Peredokda səs-küy yoxdur. Yox, yox. Yığdırmışam periodok. Aha, təkərlərdəki normaldır. Bəli, bəli. Təkərlərdə normalıdır. Zapas təkərinə qədər təzədir. Yəqin ki, dəyişiləni var maşınımızın. Bəli. Dəyişilənləri, Nətədir? qapı, krel, kapot. Vallahi özününküdür. Dəmirlərindən. Dəmirlər özününküdür. Özlüyü kırılosıdır. Baxanda elə göz qamanır. Hə, onu dəqiq bilmirsiniz yəqin. Yox. Kosmetik işi yoxdur maşınınızın. Yox, da kosmetik nə iş olacaq? Yüngül elə belə deyib buralarında. işləri var da. Gözəlləşdirmək istəyən üçün eləməyə Hə. bilər. Yüngül işləri var da, indi nə deyim? Şüşələri yaxşıdır. Bəli, Şüşələri bəli. yaxşıdır, şiti təzədir, eləmi? Bir yerində Bəli, şiti bəli. var şitin. Yox, yox, şit təzə şitdir. Hə, oturacaqlar nə tərdir? Oturacaqlar zədə yoxdur ki. Yox, yox, Oturacaqlar heç bir zədə yoxdur. Heç bir Əllə zədə yox. qalxır aynalarda. Hamısı yığılıb içi başı. Maşınınız normal maşındır. Qiyməti neçədir? Qiymətin 2700 manata verdim. 2700 manata deyirsiniz. Hə, 2400 manat sayan olsa yox. İndi vermirsiniz. razılaşarıq da nəyəsə indi 2400-ə yox, amma razılaşarıq. Alan real olsa Hansı razılaşarıq. rayondasınız? Bərdə Əlaqə nömrəniz? 050 325 2036. Allah xeyir versin. Sağ ol, sağ ol. Sağ ol. Qardaş Allah xeyir versin. Sağ ol. 06-nı satırsan. Bəli, bəli. Buyur məlumat ver bilək necə maşındır? Maşın super maşındır. Heç bir xərc tələb etmir. Motorun olan bir motordur. Karabka 4-dür. Atması yoxdur. Mostunda səsi yoxdur diferdə. Motor yağ azaltmır. Nə Kuza vaxtdan sizindir bu maşın? normaldır. Maşın adızə bir 2 ay olar məndədir. 2 ay. Hə. Nə tez bəs satası oldunuz? Alverdən başlamısan? Hə, başlamışam al verin. Allah xeyir versin. Sağ ol, sağ ol. Alandan sonra xərcləriniz nə oldu? Nə düzəltdirdiniz? Heç bir xərc tələb etmir. Yox, siz nəsə eləmisiniz, yoxsa elə aldığınız kimidir? Yo, yo, aldığım kimidir elə. Yəni heç bir xərc tələb etmir. Motorun Yəni, ideal 11-dir. maşındır, hə. Yağ azaltması nə qədər? Yağ azaltmış, qram. Səsi də yaxşıdır motorun. Hə, hə, super. Karabkanın atmağı necə? Xeyr, atmır karabka. Diferdə səs var. Xeyr, xeyr, yox. Pol necədir? Pol normaldır. Yəni, Çürüyü dəyişilib pol yoxsa özününki? yo, yo, özünkidir. Çürüklərin yəqin çıxıb yoxsa elə Hə, hə, durur? oradan buradan çıxan yeri var. Danqırat yerləri necə? Danqırat yerlərdə normaldır. Köhnə maşında hesab etdim. Peredokun səsi küyü necə? Xeyr, xeyr, yox. Təkərlər, ön təkərlər yaxşıdır, arxalar amma yox, Hə, hə? qabaqları təzə qoymuşam, arxalar da belə normaldır. 85-dən nə qalıb maşınımızın? Qapısı, kreli, kapotu. Bir iki yer var da qalan. Yəni belə Beli zadı bəlkə özününki olar, eləmi? Hə, hə, O beli da olur. aşırmayıblarsa əvvəllər. yo, yo, yo. Kosmetik işləri də var Hə, maşınımızın. kosmetik işləri var bir iki yerində buralarında. Çürüyü var idi, onları çıxartdırdım. Aynalarda vəziyyət necədir? Aynasında Qırıq çat ki. yoxdur, yaxşıdır. Yaxşıdır. Əldən Salonda qalxar, belə- yəqin ki, əldən qalxar. Hə, hə, qalx. Şit təmizdir elə biləm, ha? Hə, hə. Balaca təmizdir. çat var, elə belə Hə, yüngül var. biraz idi. çatı var. Oturacaqlar çuxollanıb. Bəli, Necədir? Yaxşıdır, çöküntüsü, cırığı, söküyü. Yo, yo, yoxdur cırığı. Yox. Aha, maşınımız budur da. Qiyməti Qiyməti 2900-ə deyirəm, razılaşmaq olar. endirim də eləyəsən. Bəli. 2-5 verən olsa nə deyək? Razılaşmaq olar. Əsas o da əlaqə saxlasınlar. Bəli, Telefon nömrəniz. 050 831 63 94. Hansı rayondasınız? Görənboy rayonu Xanqərbənd kəndi. Uğurlar arzu eləyirəm. Çox sağ ol. Siz də sağ olun. Sağ ol. Allah xeyir versin əmi. Sağ ol. Priora. İli 2012-dir. Kondisioner işlək vəziyyətdədir. Maşın yəni B-kraska maşındır. Çoxdanmı sizdədir bu maşın? Yox, almışıq. Aha, satış üçün alınan Hə, maşın. bəli. Alandan sənədlərini deyin də bizə ilk öncə. Görə Sənədləri 1 illikdir da vermişsiniz adamıza.
Yəni alqı-satqıda problem olmayacaq. Yox, problem yox. Sığortadır, texniki baxışı hamısı, varmı? Bəli, tavan üstə verildi. Xərc çəkdiniz alandan sonra maşınınıza? Yox, demək olar ki, heç səsi yoxdur ki, deyəmin xəttə çəkmişik. Yəni, xərci yoxdur. Motorda vəziyyət necədir? Hamısı yaxşıdır, hər bir şey rahat vəziyyətdədir, təkərlər təzədir. 200 neçə min göstərir maşınınız? Bəli. Orijinaldırmı? Bəli, orijinal. Yox. Yox, orijinal proyektdir. Yağ azaltmadır, səsdir, motorda? Yox. Yoxdur. Benzin sərfiyyatı nə qədərdir bunların? Bunlar az işlədir də, yəni... Dəqiq ölçməmisən? Yox, dəqiq ölçməmişəm, amma... Kondisiyonu yaxşı soydur? Bəli, bu kimi soyudur. Korobkada vəziyyət necə? Hamısı ideal vəziyyətdə. Atması, səsi? Yox, o söhbət yox. Peredokun səsi ki? Yox, pedokunda səs yox. Qranatları yaxşıdır? Hamısı yaxşıdır. Bunlarda ekran yoxdur ki? Bəli. Ekran yoxdur bunlarda? Yox. Eurolarda ekran deyil də deyəsən? Yox, deyil. Bunlardan Zavodsko kraskası deyil, baxanda bilmirlər. Təkərlər necədir bu görə? Təkərlər Yaxşıdır. Yaxşıdır, təkərlər yaxşı. Dəyişən deyirsiniz, hansılardır? Detal yoxdur, dəyişən detal yox. Zavoddan gələnlərdir, qapı, krel, kapot, tam sözünü. Hamı sözününkidir, bez detaldır. Amma kraska vurulub. Yox, makina bütöv kraska vurulmuyor, öz kraskasıdır. Kusok kraskası var. Kosmetik şey yoxdur ki? Yox. Ön aynasında çırtdaqdır bu balaca, bir dənə nöqtə boyda çırtdağı var ön alın şüşəsində. Yan aynalar düymə ilə? Bəli. Yan aynalar düymə ilə mi qalxır? Hə, 4 də padyum. 4-ü də düymə ilə qalxır. İşte təmizdir. Oturacaqlara çol çəkilibdir, bilmirik amma altı necədir. Altı qəşəkdir, təzədir. Maşınımızın öz altı necədir? Zədə yoxdur ki, maşının kolunda. Yox, heç bir də yoxdur. Qiymətini də deyirsiniz, neçə dedik qiyməti? Qiymətin 8500-də. 8500-ə deyirsiniz, eləmi? Bəli. 8000 verən olsa nə deyək? Yox, 8000-ə yox, razılaşarıq. Hansı rayondasınız? Bərdə. Əlaqə nömrəniz deyil. 050 325 2336. Allah xeyir versin. Sağ ol. Siz də sağ olun.